Mən belə bir söz deyirəm sizə. Deyirəm ki, insan ürəyinin istədiyini eləmək üçün yaranıb. İnsan ürəyinin istədiyini eləmək üçün yaranıb Allah tərəfindən. Amması var, bir dənə amması. İnsan tapmalıdır ki, doğrudan nə istəyir. Nə istədiyini üzə çıxartsa, Allah deyir, nə istəyirsən elə. İndi desən, deyəcək, nə istəyirsən elə, mən günah istəyirəm. Deyir ki, yox, günah istəmirsən. Ged özvə başvur içivə. Tap özvü görəcəksən ki, sən insan olaraq günah istəmirsən. Sənə elə gəlirsən, günah istəyirsən. Səni aldadıblar. Səni aldadıblar. Sən özvü aşkar elə, sənin bir alt qatın var. Onu üzə çıxart, görəcəksən, istədiklərin hamısı gözəl şeylərdir. Bir-birindən gözəl şeylər. Və onda da Allah deyir ki, nə istəyirsən elə, problem yoxdur. Sən istədik, istəyirlərin hamısı əla şeylərdir. Sən elə bilirsən, filan şey istəyirsən, xeyr, sənin daha ləzzətli istəklərin var, daha dərin, daha şiddətli. Uşaqları tərbiyə eləyəndə bunu deyə bilərik ki, sən nə istəyirsənsə, istədiyi eləməyə gəlmirsən dünyaya. Amma elə ki, yanılmayasan istəklərin barədə. Diqqətlə içivə başvur, gör həqiqətdə nə istəyirsən. Gör doğrudan nə istəyirsən. Sonra məlum olmasın ki, sən demə mən bunu istəmirəmmiş. Uşaq indi özünü öldürür, mənə deyir ki, mənə filan maşını al. 5 il keçir, gülürdü mənəsində bu, nə istəyirdi bu? Buna görə ağlayırdım mən, mənə lazım deyil bu. Başa düş ki, indiki istəklər və də güləcəksən. Amma 5 il daha gözləmədə bir indidən başvur içivə, gör ki, nə istəyirsən. Sən sonra başa düşürsən ki, mən bunu istəmirəmmiş, mənə elə gəlirmiş, özümü öldürdüm olsun, amma sən demə, mənim istəklərim başqa şeylərdir. Başqa, daha dərin şeylərdir. Adam gərək özü ilə dava eləməsin, özünü aşkar eləsin. Özümüz özümüzlə dava eləyirik yersiz. Özüvə imkan ver, özüvə desin ki, nə istəyir. Bu çox incə və gözəl mövzudur. Çox şirin bir mövzudur. İnsanın, mən özüm biraz tez-tez danışıram, şərhsiz ki, hava istədi, vaxt gecdi, çalışacaq ki, qısa eləyim mən ona görə. Yoxsa bunlar izah oluna bilər, amma burada şükür Allaha ki, başa düşən insanlardır və getdikcə də mövzu açılacaq, qaranlıq bir şey qalmayacaq. İnsanın bir hissəsi özündən gizlidir. Mübarizə apar, onu aradan aparan kimi təzə pisliyi çıxır. Oyna mübarizə apar, aradan aparan kimi təzə pisliyi çıxır. Deyirlər, Yəbnə Rəsulullah, Peyğəmbər övladı, bu nə vaxtacan? Deyir, son nəfəsinə can bu davam edir. Son nəfəsinə qədər. Can bədəndən çıxana qədər pisliklər sənin içindən cücərir, sən onların başından vurursan, yenisi çıxır, yenisi çıxır. Hər bir pisliyi vurduqda alt qatından yax gözəlliyi üzə çıxmağa başlayır. Sən bu işlə məşğul olmağa gəlmirsən. Burada oturanların neçə faizi bu işlərlə məşğuldur? Bilmirəm. Özünüz bilərsiniz. İnsanın daxili nə əsrarəngiz bir aləmdir, nə gözəl bir aləmdir, nə qəribə bir aləmdir. Hey pisliklər çıxır vurmalısan, yenisi çıxır vurmalısan. Mən bəyən pisliyi istehsal edirəm. Bu qədər pislik mənim içimdə hardandır? Mən bəyən pis adamam. Ax Allah məni gözəl yaradıb. Ləqəd xələqnəl insan fi əhsəni təqvim. Biz insanı ən gözəl biçimdə yaratdıq. Məsələ burasındadır ki, düzdür sən gözəl yaranmısan, amma gözəlliyə nəzarət eləməyəndə gözəllik pisliyə çevrilir. Bütün pisliklərin qaynağı yaxşılıqlardır. Bir yemək ləziz yeməkdir, dadlıdır. Hə? Deyirlər ki, bu yeməyi verən kim adama deyirlər, apar tez qoy bunu soyuducuya, xarab olmasın. Aparıb qoymursan soyuducuya nə olur, başlayır iylənməyə. Bəs nə oldu bu ləzzizi daxı tatlı idi?
Nəzarətsiz qoydun, xarab oldu. İnsan belədir. İnsan zaten pis deyil. Nəzarətsiz qalır, pislikləri xarab olur. Ona görə deyir, hər gün bir pisliklə mübarizə apar, onu aradan apar, o birisi çıxacaq. Çünki ruh gözəldir, amma maddə ilə təmasdadır deyə dünyadadır deyə. Maddə ilə təmas ruhda xarablıqlar yaradır təbii olaraq. Necə rütubət görürsən bir xüsusiyyəti var, hər təbii şərait necə təsir edir. Ruh da cisimlə təmasdadır deyə həmişə yaxşılıqlarına pisliklər sirayət edir mikrob kimi. Onları xarab eləməyə çalışır.